Salam uşaqlar, bugünkü dərsimiz keçmiş sadə zamandır, yəni past simple. Başqa adla bu zamanı keçmiş qeyri-müəyyən zamanda adlandırırlar, yəni past indefinite. Bilin, yəni ki, bu zamanlar ikisi də eyni mənanı ifadə edir, eyni zamanı bildirir. Bu zaman ilk öncə baxaq ki, hansı hərəkətləri bildirir. Birinci, keçmişdə adət halını almış, amma hal-hazırda edilməyən hərəkətlər. Məsələn, deyirəm ki, I always played football after school in my childhood. Mən uşaqlığımda dərsdən sonra həmişə futbol oynayardım. Yəni artıq mən məktəbi bitirmişəm, böyümüşəm və yaxud da məktəbli də olsam, hazırda dərsdən sonra futbol oynamıram. Bu keçmiş zamanda qaldı. I went to the library at 2 o'clock yesterday. İkinci cümlə isə onu bildirir ki, keçmişdə dəqiq bir vaxtda baş vermiş hərəkətlər. Mən dünən saat 2-də kitabxanaya getdim. Dəqiq vaxtı göstərir axı bizə dünən saat 2. Dəqiq tarix vaxt göstərlərsə, demək ki, keçmiş sadə zamanı istifadə edəcəyik. Təbii ki, keçmişdə dəqiq vaxtı, gələcəkdə yox. Üçüncü isə tarixdə bir dəfə baş vermiş hərəkətlər. Bunların zamanını cümlədə bizə göstərsə də, göstərməsə də, bunlar tarixdə bir dəfə baş veribsə, keçmiş sadə zaman istifadə edəcəyik. Məsələn, Edison invented the first light bulb. İlk lampa işığının istifadəsini, ilk lampa işığını Edison kəşf edib. Tarixini bizə verməsə də, vaxtını bir dəfə olub bax tarixdə. Ona görə keçmiş sadə zamanla istifadə etdik. İndi baxaq ki, biz bu keçmiş sadə zamanı necə düzəldək? Keçmiş sadə zamanda feillər İki yolla düzəlir. İki yolla düzəlmiş ola bilər. Regular verbs. Yəni, qaydalı feillər. Bunlar bir qaydaya tabi olaraq düzəlir. Və irregular verbs. Qaydasız feillər. Qaydasız feillər. Demək, qaydalı feillər qaydalı feillər ed şəkilçisinin əlavə olunması ilə düzəlir sonluğuna. Yəni, bir qaydaya tabi olur. Məsələn, listen, dinləmək feili. Keçmiş sadə zamanda listened olur. Baxın, ed əlavə etdik. Work, işləmək, keçmiş sadə zamanda olur, worked, işlədi, işlədim, işlədin, fərq etməz. Məsələn, demək istəsəm ki, mən hər gün musiqi dinləyirəm, I listen to music every day. Axı, bu keçmiş zaman deyil, ona görə feilin özünü yazırıq. Şəkilsi artırmırıq. Amma desəm ki, mən dünən musiqi dinlədim. I listened, baxın, keçmiş sadə zaman, to music yesterday. Keçmiş sadə zamanda feillər şəxslərə görə dəyişmir. Yəni, bu ayın əvəzinə she də olsaydı, he, it də olsaydı fərq etməz. Yəni, biz listened yazacaqdıq. Bu oldu qaydalı feillər. Qaydasız feillər isə kökündən dəyişilməklə düzəlir. Qaydasız feillərin hərəsi bir cür düzəlir. Məsələn, qaydasız feillərin nümunə yazaq. Go, getmək. Getdi, keçmiş zamanda isə went olur. Baxın, tamamilə fərqli sözü çevrilir. Və ya nə yazaq? Do, etmək. Did isə onun keçmiş zamanı. Tamam, dəyişir. Lie, uzanmaq. Lay, onun keçmiş zamanı. Bu da tamam fərqli oldu. Qaydasız feilləri ayırt etmək belə qayda ilə mümkün deyil. Sadəcə olaraq onların siyahısı var. O siyahıdan qaydasız feilləri əzbərləmək lazımdır. Qaydasız feilləri əzbərləsəniz, hansı feilləri ki, görsəsiniz ki, o cədvəldə yox idi, görməmişsiniz. Demək ki, onlar qaydalı feillərmiş. Yəni, başqa bir variantı yoxdur. Qaydasız feilləri məcbur əzbərləmək lazımdır.
Çünkü daima istifade olunur. Məsələn, deyirəm ki, nümunə də yazaq, cümlə yazaq. I go to school. Qısa cümlə yazaq. Mən məktəbə gedirəm. Daima gedirəm. Yəni, mən məktəbliyəm, həmişə məktəbə gedirəm. Bir də var, deyirəm ki, I went to school yesterday. Keçmiş zamanda istifadə etmək istəyirəm ki, yəni mən dünən məktəbə getdim. Go çevrildi, went oldu. Cümlənin tərcüməsində də zaman dəyişmiş oldu. Mən gedirəm yox, mən getdim. Bu oldu keçmiş sadə zaman. İndi baxaq bəs keçmiş sadə zamanda suallar necə düzəlir? Keçmiş sadə zamanda sual formasını düzəltmək üçün mübtədanın əvvəlinə did köməkçi feili artırılır. Baxaq, amma ki, yadımızı saxlayaq ki, did köməkçi feili artırılan zaman feil qayıdır tusuz məsdər formasına, yəni keçmiş zamanda qalmır. Nümunə üzərində aydın baxaq. Məsələn, yazmışdım ki, bayaq, I listened to music. Mən musiqi dinlədim. Bu cümləyə sual verək. Deyək ki, sən musiqi dinlədin. Əvvəlinə artırmalıyıq. Did. Mübtəda aydı mən. Mübtədanın əvvəlinə artırdı. Mübtədanı tapmaq üçün kim sualına cavab verən sözü tapmaq lazımdır. Ya kim sualına, ya da nə sualına. Kim sualına da burada ay cavab verir. Yəni mən. Sadəcə sualda mən onu you-ya çevirirəm. Çünki özüm-özümə sual vermirəm ki, mən musiqi dinləyirdim mi? Qarşı tərəfə sual versəm daha məntiqli çıxır. Sən musiqi dinləyirdin. Did you listen to music? Baxın, did gəldiyinə görə listened olmadı. Edi pozluq. Yenə deyirəm, cümləyə did gələrsə, feil keçmiş zamandan qayıdır əvvəlki formasına, tusuz məsdər formasına. Belə yadda saxlayın ki, həm əsas feil, həm köməkçi feil keçmiş sadə zamanda ikisi də işlənə bilməz. Bir dənə də qaydasız feili aid nümunə yazaq. Baxaq. I went to the park. Mən parka getdim. İndi sual versək ki, sən parka getdin. Did you? Went yox. Go yazacaq. Go to the park. Çünki dedi yaxı, did gələndə feil əvvəlki formasına qayıdır. Tusuz məsdərinə. Went-in əvvəlki forması qoydu, axı bayaq yazdıq go, keçmiş zamanda went-i çevirdi. Yəni, bir zaman geriyə qaytarmalısınız. Çünki did var burada. Did olarsa, keçmiş zamanda ola bilməz əsas feil. İnkarda da bu cür olacaq. Baxaq. İnkarında necə edəcəyik? Mübtədadan sonra did not əlavə edirik. Did not. Və ya did not-u qısaca didn't kimi də yazmaq olur. Didn't. Eyni şeydir. Demək istəyirəm ki, mən dünən parka getmədim. I didn't go to the park yesterday. Baxın, did yazdığım üçün yenə də went yox, go yazdım. Demək ki, keçmiş sadə zamanda olan feilləri sadəcə olaraq təsdiqdə istifadə edə bilərik. Sualda da did var, inkarda da did var. Did olanda da feili keçmiş zamandan çıxartmalıyıq, tusuz məsdər formasından qaytarmalıyıq. Ona görə də keçmiş sadə zamanda olan feillər sadəcə olaraq işlənə bilir təsdiqdə. Bu da oldu inkarımız. Bircə qaldı bizim zaman zərflərimiz. Görək ki, zaman zərfləri o deməkdir ki, bu zaman zərflərini görsəz cümlədə bilin ki, keçmiş sadə zamandan istifadə etməlisiniz. Zaman zərflərini yazıram, özünüzdə qeyd edin. Yesterday, dünən. The day before yesterday. Qısaca belə yazıram, bu sözü yazarsınız, yesterday. Sırağa gün. Yəni, dünəndən əvvəlki gün.
Ego. Əvvəl. Deyə bilərik, məsələn, today's ego. 3 gün əvvəl. 3 months ago. 3 ay əvvəl. Keçmişdə olan illər. Keçmişdə olan illər. Yəni, ötən illər. Məsələn, in sözündən istifadə olunur illər. 1995 1995'te veya in 2018 2018-ci ildə 2021'e məsələn daxil olandan sonra 2020'de keçmiş sadə zaman olacaq. Bizdən əvvəl ötən illər hamısı bu zamanda istifadə olunur. Keçmiş sadə zamanda. Sonra last sözü last ötən deməkdir. Last sözündən sonra istənilən zaman bildirən söz gələrsə zaman bildirən söz gələrsə bu keçmiş sadə zamanı ifadə etmiş olur. Məsələn, last week, keçən həftə, last summer, keçən yay. Belə. Başqa da əlavə edəsi olsam yazaram şərh bölməsində. Bu qədərini hatırladım. Bu oldu bizim keçmiş sadə zamanımız. Sualı olan rəydə qeyd edə bilər. Cavablandıracağım inşallah.